sərhədçi olmaq arzusu ilə sərhəd qoşunlarının xüsusi təhsilinə müraciət etməsinə baxmayaraq bizə bildirdilər ki, gecikmisiniz. Və mən dəfələrlə sərhəd qoşunlarının rəhbəri Elçin Quliyevin qəbuluna getsəm də məni qəbul etmədi. Kanalımıza müraciət edən Tərtər rayon sakini Kəmalə Yaqubzadə bildirir ki, onun oğlu Yusif Babazadə hərbiçi peşəsini sevərək seçib və bunun üçün də dövlət sərhəd xidmətində təhsil alıb sərhəd qoşunlarına daxil olması üçün müraciət edib. Lakin ona bunun üçün gecikdiyi deyilib. O deyir ki, bununla bağlı dövlət sərhəd xidmətinin rəisi Elçin Quliyevin qəbuluna yazılıb dərdini demək istəsə də onu qəbul etməyiblər. Vətəndaş kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Daha ətraflı video sujetdə. Mən Tərtər rayon sakini Yaqubzadə Kəmalə İmranqızı. Himayəmdə iki övladım var. Evladımın biri Babazadə Mədinə baba qızı, 1 yaşından epilepsiya xəstəsidir. Hal-hazırda Tərtər şəhərində xəstə uşaqlar üçün heç bir təhsil olmadığı üçün qızımı Bakı şəhərində Heydər Əliyev fondunun sağlamlıq imkanları məhdud olan şagirdlər üçün 268 nömrəli məktəbdə təhsil almağa aparmışam. Qızım hal-hazırda 1 ildə orada təhsil alır. Oğlum Babazadə Yusif, babaoğlu, sərhədçi olmaq arzusu ilə sərhəd qoşunlarının xüsusi təhsilinə müraciət etməsinə baxmayaraq bizə bildirdilər ki, gecikmisiniz. Və mən dəfələrlə sərhəd qoşunlarının rəhbəri Elçin Quliyevin qəbuluna getsəm də məni qəbul etmədi. Prezident administrasiyasında Məhərrəm Əliyevin qəbuluna getdim, heç bir köməklik göstərilmədi. Adları var, özləri yoxdur. Cənab Prezident, siz dəfələrlə bildirmişsiniz ki, vətəndaşları dinləyib, onların qarşısına qalıb onlara köməklik göstərmək lazımdır. Siz, Cənab Prezident, sizdən xahiş edirəm, hörmətli Mehriban xanım, mənim tək ana olduğumu nəzərə alasınız, himayəmdə əli uşağım olmanı nəzərə alasınız, mənim oğlum Babazadə Yusif Babaoğlunun sərhəd qoşunlarının xüsusi təhsilinə qəbul etməsinə köməklik göstərəsiniz. Sizdən xahiş edirəm. Məni dinləyin, məni qəbul edin. Çox xahiş edirəm sizdən. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.